seninle bir işte olsun. Yeni gele bele beşit bedenimize, güneşli sabahlar açılsın yüzümüze. Teşekkürler. Hoş gördük. Sabahınız xeyir olsun. Klasik estrada ifaçısı Gülər Qasımova bizimle beraber de. Hoş gördük Gülər. Buyurun, eləşin. Sabahınız tamaşaçılarımızı xeyir olsun. Bəli, gününüz uğurlu olsun. Sizi de salamlayıram. Ekran karşısında eləşən tamaşaçıları da salamlayıram. Hoş gördük sizi. Gülər, çok maraqlı bir ifaydı, mahnıydı. Bu sizin repertuarınızdı mı yoxsa... Fariz Bey, bu mahnı ilk defa olarak ekskluziv burada seslenir. Musiqisi sözleri Bacı Məsmər Qasımovaya aiddir. Mahnı bizim 2. Qarabağ müharibəmizin zəfərinə həsr olunubdur. Çox büyük bir zəhmət var bu, mən belə deyərdim də, əsərin üzərində. Yəni canlı alətlər, aranjuman, yəni məşq prosesi, uzun bir yol gəldik bir sözlə. Nəticədə göz qarşısında. Gözəl mahnıydı, qəşəng mahnıydı. İlk dəfə burada səsləndi. Xeyirli olsun. Təşəkkürlər. Bundan sonra daha çox dövlət tədbirlərində, İnşallah. Gözəl hərbiçilərimizin qarşısında, vətən oğullarımızın qarşısında bu ifaları səsləndirərsiniz və onlara ruh yüksəkliyi yaşadarsınız. Çünki çox həqiqətən də insana ruh yüksəkliyi verən, gözəl ritmləri olan mahnılardır, mahnıdır və şansınız da onda gətirib ki, bir bacı ifa edir, digər bacı mahnılar bəstələyir. Bəli, bacıma büyük təşəkkür edirəm. Yəni bunun həm sözləri, həm musiqisi ona aiddir. Aha, başqa hansı mahnılar var ki, üzərində hal-hazırda işləyirsiniz və yaxud da səsləndirəcəksiniz? Var mı yeni mahnılar? Bugün yox, ilk bu mahnıydı ki, ilk dəfə burada səsləndi. Başqa mahnılar isə artıq səslənmiş mahnılardır. Bütün ehtimallarda uğurlar diləyirik sizə. Çox təşəkkür edirəm Nibar xanım. İnşallah ki bu mahnı da və digərlər də sizin üçün uğurlu olar. İnşallah. Gülər, sizin bir cinizi öyrənmək istəyərdik səhər-səhər. Nə bürcüsünüz? Əqrəb. Əqrəb bürcü. Ooo, əqrəblər biraz təhlükəli olurlar eşitdiyimizə görə. Dizim, mənim ətrafımda əqrəb tanışım yoxdur, səndə var Nibar? Mənim atam əqrəbdir. Aha. Və əqrəb kişiləri çox evcil, çox evə bağlı. Və çox belə kompakt insanlardır, mən belə bilirəm. Bizim rejissorumuz Vaqif də əqrəbdir. İndi bu dəqiqə öyrəndim ki, Vaqif sən demə əqrəbiymiş. Kompakt, yəni belə çox şaxəli deyil. Kompakt da öz insanları var, öz sevdikləri var və onu kimsə ilə paylaşmırlar. Bir də çox humanistlər. Əqrəb kişiləri mənə elə gəlir ki, əqrəb qadınlarından daha yaxşıdır. Əqrəb qadınları isə deyirlər ki, çox ehtiraslı olurlar və çox belə iynə sancan olurlar. Əqrəb kişiləri haqqında həm də çox belə biraz şor gözdə deyirlər.
Ama ümumiyyətlə, əqrəblər haqqında elə deyirlər. Ama məncə, mənim anam 43 il öncə böyük risk ilə. Biz əqrəb bürcünü necə yansıtdıq bugün səhər-səhər? Fərid bəy, valla insandan çox şey asılıdır. Yəni, bütün insanlara bunu həval etmək olmaz da, sırf əqrəblər olması bilir. Şəxsən mənə dəyib dolaşan olmasa, mən niyə kimi sancım ki? Ümumiyyətlə, hər bir insanın içində o sancmalı məqamı var. Yeri gələndə o sancmalı məqama sarılır. Elə adam var ki, sancır əqrəbdir də o. Elə adam var ki, buynuzlarıyla vurur da, elə çox taftalır keçir. Ona görə də gəlin. Noyabr əqrəbi ilə oktyabr əqrəbin də arasında Biz az sonra astroloji bir proqramla qarşınızda olacaq, amma gəlin ulduzların bürclər haqqında nə vəd etdiyini, bugünə olan vədlərini öyrənək bürclər proqramızından daha sonra efirimizi davam etdirək. Ben seni sevemem.